İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti dövlət əmlakının icarəyə verilməsi sayəsində yüksək nəticələr əldə edib. Daşınmaz dövlət əmlakının səmərəli istifadəsi və icarədən yayılmış obyektlərin icarəyə cəlb edilməsi məqsədilə aparılmış tədbirlər nəticəsində icarə bazası genişlənib, bağlanılmış icarə müqavilələrinin sayı isə artıb. 2021-ci ilin yanvar-noyabr ayları ərzində 1531 yeni icarə müqaviləsi bağlanılması təmin edilmişdir. Bu müqavilələrin 631-i qeyd yaşayış sahəsinə, 900 isə torpaq sahələrinin icarəyə verilməsi ilə bağlı olmuşdur. Qeyd edim ki, ötən ilin eyni dövrlə müqayisədə cari ilin yanvar-noyabr ayları ərzində 1177 sayda və ya 3,4 dəfə çox icarə müqaviləsi bağlanılmışdır. Daşınmaz əmlakın icarəyə verilməsindən dövlət büdcəsinə daxil olmalar 14,4 milyon manat köçürülməsi təmin edilmiş və qarşıya qoyulmuş proqnoz 142% yerinə yetirilmişdir.